Türk şurasına üz dövlətlər arasında əməkdaşlığın əsas istiqamətlərindən birinin nəqliyyat sahəsi olduğunu nəzərə alaraq Azərbaycan Türkiyədən Mərkəzi Asiyaya və əks istiqamətdə beynəlxalq yük daşımalarının pandemiya dövründə fasiləsiz həyata keçirilməsi üçün bütün zəruri tədbirləri görüb. Belə ki, 2020-ci ildə türk dilli ölkələrdən və əks istiqamətdə qeyri neft sektoru üzrə 2,3 milyon tondan artıq yük Azərbaycan vasitəsilə daşınıb. Bu da 2019-cu illə müqayisədə 800 min ton və ya 52 faiz çoxdur. Son illər ıı, türk dilli dövlətlərin iqtisadi əlaqələri daha sürətli inkişaf edir. Bunun bir neçə aspektləri var. Çünki Azərbaycan özünün Yeni Yol layihələrinə görə, həm İpək yoluna görə, həm də dəmir yolu xətlərinin inkişaf etməsi ıı, və yeni limanın tikilməsi bu Azərbaycanla türk dilli öl ölkələr arasındakı əsrləşmənin bir xəttin bir mərkəzə çevrilməsinə Azərbaycanın ıı, gətirib çıxardır və bu inkişaf hər il davam edir. Əgər 19-cu illə müqayisə eləsək, e, 20-ci il ərzində yük daşımalar 10.3 milyon tona çatmışdır. Bunu da əgər 19-cu illə müqayisə etsək, bu artım 52 faizə qədər təşkil edir ki, bu da çox böyük rəqəmdir. Əslində 2023-cü ilə qədər e, türk dili dövlətlərinin hədəflədiyi bu rəqəm indikindən 3 dəfə daha çox bir rəqəmə çatmalıdır. Azərbaycanın tarixi ərazisı olan Zəngəzurdan keçəcək və Azərbaycanın əsas hissəsini Naxtəvan Muxtar Respublikası və daha sonra Türkiyə ilə birləşdirəcək yeni dəhliz regionun nəqliyyat sektorunda olduqca böyük imkanlar yaradacaq. Zəngəzur dəhlizindən istifadə Türk dili dövlətlərinin əməkdaşlıq şurasına üzv dövlətlər arasında nəqliyyat sahəsində əməkdaşlığın, yük daşımalarının həcminin daha da artmasına gətirib çıxaracaq. Birinci Azərbaycanın iki torpağının Naxçıvanla Azərbaycanın birləşməsi bu həm Naxçıvanın inkişafında həzar Azərbaycan, ikincisi Türkiyə ilə bizim yük daşımalarının daha qısa müddətdə, iqtisadi cəhətdən əlverişli bir şəkildə həyata keçməsini, həm də bu qapı türk dili dövlətlərinin artıq bir torpaq sahələri ilə dəniz vasitəsilə birləşməsi deməkdir. Bu birləşmə həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən bu dövlətlər üçün, o cümlədən Azərbaycan üçün əlverişlidir. Bu hal verisinin bir neçə aspekti var. Birinci aspekt odur ki, bu iqtisadi cəhətdən yolun qısalması, bu daşımaları istər Asiya dövlətlərindən, ə, türk dilli dövlətlərdən Avropaya və Avropa istiqamətindən Asiyaya yüklərin daşınmasının ümumilikdə artımına səbəb olacaq. İkinci bu regionun özünün ə inkişafına səbəb olacaq. Azərbaycan siyasi dividlər e, bu, bu əlaqələr gətirir ki, çünki bu yükdaşmalar artdıqca e, Azərbaycanın mövqeyi e, bu coğrafiyada daha da möhkəmlənir. Türkiyə ilə əlaqələrimiz möhkəmlənir. Ən başcası bu əslində bu Ermənistan üçün də bir yararlılıdır. E, çünki Ermənistan üçün ona görə yararlıdır ki, buradan Ermənistan da faydalanacaq, Ermənistan da istifadə edəcək öz əlaqələrinin, həm iqtisadiyyatın inkişafına kömək edəcək. Bundan başqa istə Rusiya yanında Türkiyə ilə əlaqələrində dəmir yolu vasitəsilə və yaxud da çək nəqliyyat vasitəsə daha bir yolun açılması. İran-Rusiya əlaqələrində İranın özünün də bu yoldan istifadə eləmək imkanları artacaq və bu yolu məhəttə götürəndə Cənubi Qafqazın inkişafı ilə bərabər əsasən də türk dili dövlətlərinin bir-biri ilə iqtisadi münasibətlərinin iqtisadi inkişafına təkan verəcək. Azərbaycanın Türk Şurasına sədrliyi dövründə göstərdiyi səylər və təşəbbüslər nəticəsində təşkilatın fəaliyyətinin üz dövlətlər arasında əməkdaşlığının pandemiya dövründə nəinki zəifləməsinə qarşı salınıb, əksinə daha da gücləndirilib və yeni sahələrlə genişləndirilib. Əgər əvvəlki